Hər vaxtınız xeyr olsun əziz dostlar. Ənənəvi qaydada mart ayında sizlərə təqdim edəcəyim 3 kitabın xülasəsi barədə çox kiçik məlumat vermək istəyirəm. Mən fevralın sonunda son kitab xülasəsini klub üzvləri ilə paylaşanda onların da diqqətinə çatdırdım ki, mart ayı növbəti ay elan eləmək istəyirəm. Təbii ki, bu da təsadüfi deyil, çünki son bir neçə ayda My Mentor səhifəsində mənim direktdə gələn mesajları nəzərə alsaq, həddindən artıq psixoloji mövzularda əziyyət çəkən insanların sayı çoxdur və bu gününü-gündən artır. Kiçik bir misal deyə bilərəm, bu yaxınlarda mən psixoloji pozuntulardan əziyyət çəkən insanlar üçün Çox çi bir təlim eladı. Düz 4 saat davam eladı, amma cəmi 1 günlük təlim idi və orada olan insanların problemlərini dinləyəndə, xüsusilə gənc insanları nədən əziyyət çəkəndim mən orada görəndə, başa düşdüm ki, biz mütləq şəkildə bu mövzu üzərində qalmalıyıq yoldaşlar. Çünki gəlin bir şey deyim sizə, baxın, insanın psixologiyası yerində olmayandan sonra onun üçün nə karyera, nə biznes, nə də başqa mövzular maraqlı olmur. Aydındırmı? İndi isə dostlar, baxın, bu ay 3 kitab seçmişəm. Bir-birinə əslində həm çox oxşardı, həmçinin də müəyyən mənada hərəsə psixologiyanın bir qolunu burada təmsil eləyəcək. Və inanın ki, bax bu set halında bu 3 kitabın xülasəsini siz dinləsəniz, 3 mühüm Mövzu ətrafında kifayət qədər detallı və dərin bilginiz olacaq. Bunlardan ən birincisi insan düşüncələri, pozitiv və neqativ, onların necə yaranması, hardan yaranması və onları nə şəkildə dəyişə bilməyimizdir. İkinci ana mövzu insan emosiyaları, duyğu və hissləri haqqında ki, bəşəriyyətin bu gün 80-90% azqələ bu mövzuda əziyyət çəkir və nihayet üçüncü mövzumuz yoldaşlar. Mən hər dəfə my mental da canlı yayım açanda və insanlara deyəndə ki, hansı mövzu sizin maraq dairənizdədir? 10 nəfər yazırsa, onun 8-i özgüvən mövzusuna toxunur. Bəli, özgüvənsiz olmaq bu günləri az qala bizim gənclər arasında bir xroniki xəstəliyə çevirib yoldaşlar. İndi isə gəlin çox qısa, əlimdə tutduğum bu xıtab, üç çıxıt olacaq, bildiyiniz kimi yeganə budur ki, məndə onun hard copy forması var. Emotional Intelligence. Bu mövzunu əslində David Goldman ilk dəfə bu mövzunu akademik çevrəyə təqdim edib. Tərcüməsi emosional intellekt. Emosional intellekt normalda biz hə intelekdən emosiyaları ayırırıq. Çünki var ağılla verilən qərar, var duyğularla, hisslərlə verilən qərarlar tam başqa növdür və tam başqa nəticələrə gətirib çıxardır. Amma 90-ci illərdən bu tərəfə iri şirkətlər artıq başa düşdülər ki, biz ayküsü, yəni intellekti yuxarı olan insanları hamısını bir şirkətə yığsaq, bu şirkət 100% uğur qazanacaq deyə bir şey yoxdur. Çünki əksər hallarda artıq insanların öz sahəvi bilgiciləri haqqında dərin məlumatlara malik olmasından da daha əhəmiyyətli olan mövzu onların iş mühitində öz emo səllarına, hisslərinə və duyğularına nə qədər riayət etmələrdir. Daha doğrusu onları nə qədər kontrol altında saxlaya bilmələrdir. Və yeri gəlmişkən bu yalnızsa şirkətdə işləyənlərə aid deyil. Baxın, biz gündəlik həyatımızda müxtəlif cür informasiya bombardımanına məruz qalırıq. Və hər informasiya sizin beyninizdə bir düşüncə, hər düşüncə isə sizin bədəninizdə bir emosiya yaradır. Və təbii ki, hər emosiyada müəyyən bir davranışa yol açır. İndi biz Görün nə qədər diqqətli olmalıyıq ki, bizə bu oldundan hücum var, ha, informasiya səviyyəsində hücum. Onu nə şəkildə blokada almalı və onların hamısının bizdə neqativ hisslər yaratmasına qarşı olmalıyıq. Və təbii ki, bunu sıradan bir insan edə bilməz. Yəni deməyim odur ki, sizin əgər bax bu kitabın içərisində yazılanlardan xəbəriniz olmasa, siz hər düşüncəyə təslim olmamaq kimi bir lüksünüz olmayacaq. Əksinə, kim sizi necə istəsə, o şəkildə də kontrol altında saxlayacaq. Yəni necə istəsə deyərkən, kontrol deyərkən nəyə nəzarət edirəm? Çünki ya sən öz hisslərin üzərində nəzarətə sahib olmalısan, ya da sənin özünü necə hiss etməyinə kənardan qərar verəcəklər. Aydın yoldaşlar, bu bizim birinci kitabımız. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığı möhtəşəm premium kitab qullasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfsilatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm. İkinci kitabımızın da adı çox maraqlıdır. How Emotions Are Made. Emosiyalar necə düzəlir? Necə qurulur? Nədən təşkil olunur? Bu kitab çox məşhur psixoloq Liza Feldman Barrett tərəfindən yazılır və burada indi mənim qarşımda bir neçə notlar var. Psixolog haqqında Elm bizə uzun illər deyib ki, insanın beyinində bir hissə var ki, o beyin sıfır olaraq bizim instinktlərimizə cavab verən bir bölmədir. Yəni buna biz bəzən heyvani beyin də deyirik. Yəni əslində emosiyalar bizim nəzarətimizdə deyil aydındır. Məsələn, qorxudu, nə bilim, qəmginlikdir, xoşbəxtlikdir. Bu elə birinkim bir proqramlaşdırılmış duyğular sistemidir bizim beynimizdə. Lakin yazar deyir ki, bu heç də belə deyil. Yəni insanın özünü necə hiss etməsinə qərar verəcək yeganə insan o özü ola bilər. Amma biz ilk öncə necə ki, bayaq bu kitabda düşüncələrin hardan necə və hansı şəkildə gəlməsini nəzarət altına almalı idiksə, bu dəfə artıq biz sırf olaraq emosiyalarımıza, yəni hisslərimizə və duyğularımıza hakim olmağı bacarmalıyıq. Baxın, bu kitabda bir dənə belə bir cümlə var. Deyir ki, we play a role in creating our own emotions. Biz öz emosiyalarımızın yaradılmasında çox mühüm bir rol oynayırıq. Yəni bizlər hərəmiz özümüz fərd olaraq. And we bear the responsibility for our emotional behavior. Biz biz o davranışlar var ha, hansı ki emosiyalardan qidalanır. Bax onun arxasında duran məsuliyyət tamamilə bizdən asılıdır. Fikir verin dostlar, iki kitabın unikal tərəflərindən ibarət ki, birinci kitabda Burada da emotional intelligence deyir düz amma düşüncə səviyyəsində özümüzü necə kontrol etməsindən danışacaq və o düşüncələrin emosiyaları açdığı bir cığır. İkinci kitabda isə biz daha dərindənəcəyik hisslər və düşüncələr barədə detallı məlumat aldıqdan sonra onların üzərində necə kontrollu təmin eləmək lazımdığını biləcəksiniz. Hər kəs də bizə deyir ki, "Kontrol səndədir." Heç də düşünmək ki, kənardan səni asanlıqla və rahatlıqla nəzarət edə biləcək. Və nihayet 3-cü kitab, bu da yəni də bayaq qeyd etdim, özgüvən barədə olacaq. The Confidence Gap. Bu da məşhur psixiatr Ross Harris tərəfindən yazılıb. İnanıb ki tam səmimi hiss edim, bu günlər həm Orxan Həsanov səhifəsində self-study paketləri ilə işlədiyim insanlardan bunu tez-tez görürəm, çünki onlarla ünsiyyətdə daha çox oluram. Eee, onlar ingilis dilini çalışarkən bu paketlərlə daima bir şeydən narahatlar. Orxan müəllim mən ətrafıma deyəndə ki, mən self-study ilə işləyirəm, hamı bütün vəjgə məni həvəsdən salmağa çalışır və bu da mənim özgüvənmə təsir edir. Və hətta bəzən də deyir ki, "Orxanım, mən, mən illərdir falan karyera dəyişdirəm, çatmışam 35-38 yaşına, amma bir e, müdürün otağına girəndə həyəcanlanıram. Kimnəsə nə səs deyəndə həyəcanlanıram, publika qarşısında çıxış edəndə həyəcanlanıram. Yəni mən normal özümü ifadə edə bilmirəm. Bu nədən irəli gəlir? Bəli, bu özgüvənsizlik problemi deyolaşdır. Amma özgüvənsizliyin kökündə nələr yatır? O, bu bir, yəni çox dərin mövzudur. Burada uşaqlıqdan aldığımız travmalardan tutmuş, əhatələndiyimiz insanlardan tutmuş, oxuduğumuz və oxumadığımız ədəbiyyatlardan tutmuş, baxdığımız verilişlərdən tutmuş bütün bax, bu sadaladığım parametrlər buna cavab verir. Bu kitabda isə inşallah biz bax bunların altında yatan, yəni öz güvənsizliyin altında yatan səbəbləri sizlə bir-bir elmi cəhətdən izahlarına baxacağıq və çox maraqlı məqam budur ki, bu kitabda həmçində həll yollarını təklif edir. Yəni özgüvənli olmağın yolları, düzdür? Mən razıyəm ki, yəni get bunu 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 elə özgüvənli olacaqsan, çox da bu qədər sadə olmur modellər. Amma konkret olaraq sizə bir yol xəritəsi çizəcək bu kitabda və onları da təbii ki, zamanla prosesə buraxaraqdır. Yavaş-yavaş icrağa gətirsəniz, zamanla artıq görəcəksiniz o özgüvən sizə qaydır. Əslində biz hər birimizin öz güvəni var, lakin onu qaytarmağımız lazımdır yoldaşlar. Belə Bax, bu psixologiya ayımızda bu 3 möhtəşəm kitab olacaq. Mən özüm də bu kitablar barədə az çox məlumata sahib olsam da, amma hərəsini də bax indi halıcı bu videonu çəkdiyim zaman mən bu kitabların heç birini oxumamışam ələki. Sadəcə olaraq müəyyən yazar müəlliflərin özlərinin verdiyi informasiyaları sizinlə paylaşdım. Amma əminəm ki, kitabı oxuyandan sonra isə detallı şəkildə bu kitaptan həm özüm, həm sizin adınıza çoxlu faydalar çıxara biləcəm. Hər birinizi mart ayında bax təqdim edəcəyim bu gözəl kitabların xülasəsində görmək ümidi ilə. Önünüzə yaxşı baxın. Sağ olun.